Salam, hər vaxtınız xeyir əziz tamaşaçılar. Bugün Azərbaycanda Milli Bayram Respublika Günü qeyd olunur. 28 may Şərqdə ilk demokratik respublika olan Azərbaycan Xalq Cümhuriyyətinin yaranmasının 100 illiyi münasibəti ilə bütün dünya azərbaycanlıları səmimi qəlbdən təbrik edirik. Müstəqilliyimiz əbədi olsun. Bu bayram gününün ən vacib siyasi xəbərlərini diqqətinizə çatdırırıq. Studiyada mən, Elçin Rəhimzadə. Azərbaycanda Xalq Cümhuriyyətinin yaradılmasının 100-cü il dönümü qeyd olunur. Bugünlə bağlı paytaxt Bakının mərkəzi küçələrində əllərində üç rəngli bayrağımızı tutan ölkə vətəndaşları böyük coşquyla Cümhuriyyət qurucularını anıb müxtəlif şüarlar səsləndiriblər. Səhər saatlarında Prezident İlham Əliyev Azərbaycan Xalq Cümhuriyyətinin şərəfinə paytaxtın İstiqlaliyyət küçəsində ucaldılmış abidəni Milli Bayram Respublika Günü münasibəti ilə ziyarət edib. Dövlət başçısı abidənin önünə əklil qoyub. Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimli çirkli pul ittihamlarına cavab verdi. Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimli öz Facebook səhifəsində Respublika Prokurorluğu ilə Daxili İşlər Nazirliyinin birgə yaydığı məlumata münasibət bildirib. Məlumatda deyilir ki, Əli Kərimli, Azadlıq qəzetinin baş redaktoru Qənimət Zahid, Gədəbəy rayonu icra hakimiyyəti başçısı olmuş Saleh Rüstəmov, onun qardaşı oğlu Vidadi Rüstəmli, Azərbaycan Xalq Cəbhəsi Partiyası fəalları Aqil Məhərrəmov, Ruslan Nəsirov, Babək Həsənov, Bakı şəhər sakinləri Ceyhun Hüseynov, Rauf İskəndərov, Heydər Əhmədov, Tural Mehdixanov və digərləri xaricdə Azərbaycan dövlətinə, dövlətçiliyinə və milli maraqlara zidd olaraq keçirilən tədbirlərin maliyyələşdirilməsi üçün qanunsuz sahibkarlıq fəaliyyəti nəticəsində əldə edilmiş külli miqdarda çirkli pul vəsaitlərinin legallaşdırılmasında günahlandırılırlar. Bildirilir ki, Saleh Rüstəmov ayrı-ayrı şəxslər vasitəsilə Azərbaycan Xalq Cəbhəsi Partiyası rəhbərliyinə 30 min dollar göndərib. Ümumilikdə partiya tədbirlərinin təşkilinə 412 min dollar xərclənib. Məsələyə münasibət bildirən Əli Kərimlinin reaksiyası belə olub. 18 gündür musmusdan sonra nəhayət Mustafanı dedilər. Prokurorluq və Daxili İşlər Nazirliyi yalnız 2 il ərzində ölkədən çıxarılıb Londondakı offshore şirkətlərə köçürülmüş 2,9 milyard dollar pulu kimlərin oğurladığını tapıb. Hamısını cəbhəçilər edibmiş. Dünya mətbuatı, araşdırmaçı jurnalistlər bunların milyardlarla dollarla qiymətləndirilən korrupsiyalarını ifşa edir. Biz də bu barədə yazırıq. Hökumətdən izahat tələb edirik. Bunlar da sən özün sən səviyyəsində bizə cavab verirlər, deyə o bildirib. Yeni çıxan əskinasların iqtisadi proseslərə heç bir təsir göstərməyəcəyi bildirilir. Mərkəzi Bank 200 manatlıq yeni əskinasları təqdim edib. Mərkəzi Bankın sədri Elman Rüstəmovun sözlərinə görə, iyunun 24-də dövriyyəyə buraxılacaq əskinaslar hazırlanarkən ən müasir müdafiə elementlərindən istifadə olunub. Ölkənin baş bankçısı əlavə edib ki, Heydər Əliyev mərkəzinin təsviri olan yeni pul Almaniya şirkəti tərəfindən hazırlanıb. Sabiq prezident Heydər Əliyevin xatirəsini əbədiləşdirmək və Azərbaycan Demokratik Respublikasının 100 illik yubileyi ilə bağlı çap olunub. İlin Cümhuriyyətçisi mükafatına Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədrinin mavini Gözəl Bayramlı layiq görülüb. İlin Cümhuriyyətçisi mükafatına siyasi məhbus Gözəl Bayramlı layiq görülüb. Mayın 26-sında D18 hərəkatı Müsavat Partiyasının qərargahında hər il olduğu kimi bu ildə İlin Cümhuriyyətçisi mükafatının təqdimat mərasimini keçirib. Bu il İlin Cümhuriyyətçisi mükafatına Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədr müavini siyasi məhbus Gözəl Bayramlı layiq görülüb. Son xəbərimizi diqqətinizə çatdırırıq. Erdoğan seçki mitinglərinə start verdi. Türkiyədə növbədən kənar prezident seçkiləri keçiriləcək. Rəcəb Tayyib Erdoğan seçkilər üçün mitinglərə start verir. Türkiyə kütləvi informasiya vasitələrinə istinadən xəbər verilir ki, 24 iyunda Türkiyədə keçirilən növbədən kənar prezident seçkilərində Ədalət və İnkişaf Partiyasının namizədi Rəcəb Tayyib Erdoğan təqdimat mərasimindən sonra ilk mitingini keçirdəcək. Mitingin bugün Ərzurum şəhərində keçiriləcəyi bildirilir. Erdoğan seçki kampaniyası dövründə ümumilikdə 30 şəhər və rayonda Türkiyə xalqı ilə bir araya gələcək. Bir daha bütün Azərbaycan xalqını bu gözəl bayram münasibətilə təbrik edirik. Sabah yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.